Azərbaycanda informasiya texnologiyalarının inkişafı bu sahədə ixtisaslı kadrlara büyük ehtiyac yaradıb. Nəticədə indi əmək bazarında ən çox tələbat internet mütəxəssislərinədir. Bu barədə 1-ci kanala Milli Elmlər Akademiyasının informasiya texnologiyaları institutundan məlumat verilib. Araşdırmalara görə əmək bazarında şəbəkə administratorlarının sayı daha azdır. Əsasən internet mühitində kadr qıtlığı o şəbəkə proqram təminatının istismar olunması və onun o deyək ki administrasiya olunması, idarə olunması üzrə mütəxəssislər istiqamətində kadr qıtlığı hiss olunur. Ona görə də hal-hazırda ölkəmizdə təxminən 30-dan artıq internet xidmətləri provayderləri vardır. Bu provayderlərin özlərinin işin təşkil olunması üçün xüsusən şəbəkə administratorlarına böyük ehtiyac vardır. Ekspertlerin sözlerine göre indi hem devlet hem de qeyri-dövlət sektorunda şebeke administratorlarına büyük ihtiyaç var. Bu ülkede internet infrastrukturunun genişlenmesi ve istifadəçilere keyfiyyatlı internet xidmətinin təqdim olunması zaruretinden yaranır. Kadr hazırlığı meselelerinin texnoloji inkişafın tempine uygun gelmemesi ise böyle bir boşluğun yaranmasına sebep olur. Şəbəkə Akademiyasının elə bir pilləsi var ki, Azərbaycanda onların sayı bir nəfər, iki nəfərdir. Yəni ki, get-gedə o həmin pillə artdıqca, yüksəldikcə onların demək sayı azalır. Çünki söhbət ondan gedir ki, çox böyük bir şəbəkə infrastrukturunun formalaşdırılması, administrasiya olunması, təhlükəsinin təmin olunması, yəni onun o keyfiyyət göstəricilərinin idarə olunması, adi telefon o xətlərindən başlayaraq o peh texnologiyaların geniş çeşidə biliklərə malik olunması kimi belə deyək ki, mütəxəssislərə ehtiyac vardır. Elə bu səbəbdəndir ki, indi əmək bazarında az sayda olan şəbəkə texnologiyaları mütəxəssislərinin maaşı 1000 manatdan başlayır. Bəziləri isə hətta bir yox, bir neçə yerdə işləyirlər. Əmək bazarında informasiya, kommunikasiya texnologiyaları sahəsində çalışan bu mütəxəssislərin əmək haqlarına fikir versək, görərik ki, elə ən çox əmək haqqını da o şəbəkə administratorları alır. Çünki onlara olan tələbat, yəni onların sayından çoxdur. Yəni ona görə də bəzən görürsən bir administrator bir yerdə yox, bir neçə yerdə işləyir. Onların maaşı 1000 manatdan yuxarı, bəlkə də 2000, 3000. İstisna olunmur ki, yaxın vaxtlarda əmək bazarında elektron imza, elektron təhsil və elektron komersiya texnologiyalarının tətbiqi üçün də kadrlara böyük tələbat yaranacaq. Ona görə də mütəxəssislər yeni texnologiyalara uyğun kadrların hazırlanmasında təhsil prosesi ilə yanaşı alternativ proqramlardan istifadə olunmasını vacib sayırlar.